Şuşanın yenidən bərpa edilməsi və dünyada geniş tanıdılması ilə bağlı Mədəniyyət Nazirliyində 3 istiqamət üzrə iş aparılır. Bunu Reala ekskluziv açıqlamasında Mədəniyyət Naziri Anar Kərimov bildirib. Hal-hazırda Mədəniyyət Nazirliyi tərəfindən inventarlaşdırma aparılmış və 210 tarixi mədəni abidə aşkar edilmişdir Şuşada, hansını ki biz gələcəkdə bərpası ilə məşğul olacaq. Bu birinci istiqamətdir. İkinci, Şuşamızın beynəlxalq səviyyədə tanıdılmasıdır. Həm mədəniyyət paytaxtı kimi, bildiyiniz kimi İSESKO tərəfindən Şuşa 2022-ci ildə İslam dünyasının mədəniyyət paytaxtı elan edilməsi nəzərdə tutur. Türk dünyası tərəfindən isə 2023-cü ildə Şuşanın mədəniyyət paytaxtı elan edilməsi nəzərdə tutur. Yəni bu beynəlxalq səviyyədə dalbadal Şuşamızın gündəmdə olacağı, mədəniyyət sahəsində gündəmdə olacağı deməkdir. Və eyni zamanda Şuşanın tarixi hissəsinin UNESCO-nun Ümumdünya İrs siyahısına daxil edilməsi məsələsi də var. Və biz bu hal-hazırda bu istiqamətdə işləyirik. Beynəlxalq ekspertləri bu məsələyə cəlb etmək niyyətindəyik. Və onlar Şuşaya səfər edib, Şuşamızın deməli, UNESCO-nun Ümumdünya İrs siyahısına daxil edilməsi üçün namizədlik dosyesini, namizədlik sənədlərinin hazırlanmasına başlayacaq. Və nəhayət, üçüncü istiqamət, bu da Şuşaya o ruhumuzu, adət-ənənələrimizi qaytarılmasıdır. Bu da təbii ki, Harı Bülbül Festivalıdır, bildiyiniz kimi bərpa etmək istəyirik və bu il artıq dövlət başçısında deməli, tapşırığı var Xarı Bülbül Festivalının, Musiqi Festivalının bu il keçirmək Cıdır düzündə və eyni zamanda Molla Pənah Vagifin poeziya günlərinin deməli, Şuşada keçirilməsidir. Və bu iki istiqamət üzrə də Mədəniyyət Nazirliyi tərəfindən müvafiq tədbirlər görülür, konsepsiyası hazırlanır. Burada həm tariximizi, tarixçəmizi öyrənirik, bu tədbirlərin tarixçəsi necə olub və yeni yanaşmaları da istərdik. Deməli, nümayiş etdirək və bu il bəlkə də bu lokal səviyyədə keçiriləcək bu tədbirlər, amma gələcəkdə təbii ki, biz bunu möhtəşəm və təntənəli sürətdə və beynəlxalq miqyasda keçirməsini nəzərdə tuturuq. Anar Kərimovla geniş müsahibə yanvarın 31-i saat 21:00-da Mir Şahinin vaxtı verilişində yayımlanacaq.